Şorba ne dersiniz dedi? Aferin. Yarın her günde olduğu gibi salamlaşmamızı ile sonra ise dersimize başlayalım. Geçmiş zaman, indiki zaman ve gelecek zaman. Ve artık uşaqlar siz öğrendiniz ki, geçmiş zaman hərəkətin keçmişdə icra olunduğunu bildirir. Ve ne etdi sualına cevap verir. Məsələn, geldi, getdi, okudu, yazdı, gördü vs. İndiki zaman isə hərəkətin indiki zamanda olduğunu bildirir. Və indiki zaman neydir sualına cavab verir. Məsələn, gəlir, oxuyur, çalışır, əkir, biçir və s. Gələcək zaman isə hərəkətin gələcəkdə baş verdiyini bildirir və nə edəcək sualına cavab verir. Məsələn, gələcək, oxuyacaq, yazacaq, işləyəcək və s. Bu gün isə uşaqlar, biz hərəkətin icra olunub-olunmadığını bildirən sözlər öyrənəcək və bu sözlər iki yerə ayrılır. Təsdiq bildirən sözlər, inkar bildirən sözlər. Təsdiq bildirən sözlərdə iş görülür. Məsələn, deyirik ki, gəlir, çalışır, oxuyur, görür və yaxud da deyirik, təyyarəni idarə edir, maşın yolla gedir, mən dərslərimi oxuyuram. Bunlar təsdiqdə işlənən nələr uşaqlar, cümlələrdir. İnkar bildirən sözlər isə iş orada görülmür. Deyirik, məsələn, oxumur, yazmır, görmür, gəlmir və s. Uşaqlar, indi mən sizə hərəkət bildirən sözləri təsdiq və inkarda hərəkət bildirən sözlər deyəcəm. Əgər mən sizə təsdiqdə, o sözlər təsdiqdədirsə, siz onları inkarda işlədəcəksiniz. İnkardadırsa, siz onları nədə işlədəcəksiniz? Təsdiqdə işlədəcəksiniz. Aydın oldu, tapşırıq. Mirzə, qalx ayağa. Oxuyur. Oxumur. Aha. Ömər, çalışır. Çalışmır. Əylər. Səma, gəlir. Gəlir. Aha. Günnur, gedir. Gedmir. Aha. Mələk, əkir. Əkmir. İbrahim, biçir. Biçmir. Aha. İbrahim, sən de, kəsir. Kəsmir. Kəsmir. Nailə, sən de. Yarır. Yarır. Damla sen de. Pişirir. Pişirir. Aha, aferin. Emine sen de görün. Belləyir. Belləmir. Mən sen de görün. Yatır. Yatır. Aferin. Elnar sen de görün. İşləyir. İşləmir. Ceyhun sen de yeyir. Yeyir. Asif sen de çalışır. Çalışır. Aha, aferin uşaqlar. Yaxşı uşaqlar, indi mənə deyin görüm. Hansı aya qədəm qoymuşuq? Mart. Mart. Mart ayı ölkəmizdə hansı fəslin gəlməsini xəbər verir? Yaz. Yazın gəl. Yazın iç gəlməsini bizə hansı quş xəbər verir? Aferin uşaqlar. Bax, indi uşaqlar, mən sizə qaranquşlar paylayacağım. Görürsünüz? Bu qaranquşlarda neçə qaranquşun neçə qanadı var? İki! İki qanadı. Qaranquşun bir qanadında təsdiq bildirən sözlər yazacaqsınız, digər bir qanadında isə inkar bildirən sözlər yazacaqsınız. Aydın oldu, tapşırıq. Elə isə başlayaq. Sama, Günur. İbrahim. Ve
Uşaqlar, qarşınızda ki qaranquşlara indi. Deməli, qanadın yenə deyirəm, qaranquşun bir qanadına təsdiq bildirən sözlər, digər qanadını isə inkar bildirən sözlər yazacaqsınız. Başlayın görün. Sən gələndə qaranquş bu yerlərə yaz gəlir. Sən gələndə qaranquş bu yerlərə yaz gəlir. Dalınca qatar qatar zuruna gəlir, qaz gəlir. Dalınca qatar qatar zuruna gəlir, qaz gəlir. Getmə uzaq qaranquş sinəsi ağ qaranquş. Getmə uzaq qaranquş sinəsi ağ qaranquş. Çox ölkələr gəzmişəm, oxun əmən şirindir. Dünyada ən gözəl yer öz yuvan öz yerindir. Dünyada ən gözəl yer öz yuvan öz yerindir. Xoş gəlmişsən qaranquş, qalmışdım nigaranquş. Xoş gəlmişsən qaranquş, qalmışdım nigaranquş. İndi isə yazılarınızı mənə deyəcəksiniz. Təsdiq və inkar bildirən sözləri deyəcəksiniz mənə. Bənər, sən oxu görün. Yazır, yazmır, oturur, oturmur, gəlir, gəlmir, yatır, yatmır, gəzir, gəzmir, gedir, getmir. Afərin Ömər, sən tapşırığı düzgün yerinə yetirmişsən. Səma, sən oxu görün. Yazır, yazmır, oxuyur, oxumur, gəlir, gəlmir. Yatır, yatmır, yazır, yazmır, ətir, ətmir. Aha. Nalə, oxu görün bizi. Yatır, yatmır, bitir, bitmir, qatır, qatmır, satır, satmır. Aha, aferin. Oxusun görək bu biri qrupda. Asif oxu görün. Qafərlə, Asif. Yazır, yazmır, oxuyur, oxumur, bitir, bitmir, işləyir, işləmir. Gəlir, gəlmir, suluyur, sulumur, gedir, getmir, çəkir, çəkmir, açır, açmır. Aha, afərin oğlum. Afərin uşaqlar, siz tapşırığın öhdəsindən layiqincə gəlmişsiniz. Alqışlayaq bir deyir sizi. İndi siz uşaqlar, qaranquşları götürürsünüz əlinizə, qaranquşları götürün əlinizə. Və qaranquşu tən ortadan simmetriyi qatlayırsınız. Qatlayın görün uşaqlar. Tən ortada simmetrik qatlayın. Qatlayandan sonra əlinizə belə tutun görün hamınız. Quşlar quşlara quşlar. Quşlar quşlara. Qaranquşlara quşlar. Qaranquşlara. Quşlar quşlara